Sumqayıt şəhərində gecə saatlarında ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza şəhərin Koroğlu küçəsində qeydə alınıb. Şəhər sakini 32 yaşlı Elmidar Aslanov idarə etdi VAZ 2109 markalı 90BR653 dövlət nömrə nişanlı avtomobili ilə hərəkətdə olarkən qəfildən idarəetməni itirib və yolun kənarındakı ağaca çırpılıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Şöbəsinin xüsusi riskli xilasetmə hissəsinin əməkdaşları cəlb olunub və sürücü deformasiya uğramış avtomobildən çıxarılıb. Tərəfimizdən çevik reaksiya verildi. Hadisə yerinə dərhal çatdıq. Baxış zamanı VAZ 2109 markalı 90BR653 dövlət nömrə nişanlı avtonəqliyyat vasitəsinin qəzaya uğraması müşahidə olundu. Avtonəqliyyat vasitəsi deformasiyaya uğramışdı. İçərisində bir nəfər sıxılıb qalmışdı. Tərəfimizdən xilas etmə alət və avadanlıqlarından istifadə edərək zərər çəkən dərhal çıxarıldı və təcili tibbi yardım nümayəndələrinə təhvil verildi. Yaralı Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib, vəziyyətinin orta ağır olduğu bildirilib. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Səs TV.